Şuşanın dağları, başı dumanlı, kırmızı koftalı, yaşıl tumanlı, derdinden ölmeye, çoxdur gümanlım, derdinden ölmeye, var mı gümanlım? Ay kız bu ne kaş göz, bu ne tel, ölenem derdinden, onu bil, danışmasan day balam, bar gül. Bəli, bu gün də daha bir yurd həsrətinə son qoyulur. Bu gün Cənnət Şuşamıza növbəti köç günüdür. Şuşa əzəli sakinlərini bir daha qarşılayır. Böyük qayıdışın Şuşa mərhələsi davam edir. Bu mərhələdə Şuşa şəhərinə 27 ailə, 91 nəfər köçürülür. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət köç karvanı Bakı şəhərinin Qaradağ rayonundan yola salındı. Biz tam yeni bir həyata başlayırıq, yeni bir həyata qədəm qoyuruq və orada iş fəaliyyətimizi orada qurmaq istəyirik. Mən coğrafiya müəlliməsi kimi şagirdlərimizə təhsil vermək, onları gələcək üçün gözəl şəxsiyyətlər orada yetişdirmək arzulayırıq inşallah ki. Vətənimizi qorumaq və bir daha düşmən tapdağı altında olmaması diləyi ilə gedirik inşallah ki. İlk öncə doğma torpağımıza gedirik. Ata yurdumuza gedirik. Mən çox sevincliyəm həqiqətən də ki, çox kövrəyəm. Bu günləri 33 ildən sonra ata yurduma gedirəm. Mən oradan çıxanda 6 yaşında çıxmışam, bu günləri mənim 40 yaşım olur. İndi də mənim öz ailəm, övladım, iki övladım və anam. Yenə də şükürlər olsun bugünkü günümüzə. Fəxr eləyirəm ki, Azərbaycanlıyam, fəxr eləyirəm ki, Şuşalıyam. Buradan da yenə də Şuşa cəmaatına hər birinə göz aydınlığı verirəm, ailələrinə. Hər birinin gözləri aydın olsun. İnşallah gözəl günlər olsun Şuşada. Hər biriniz orada gözləyək. Toylar, düğünlər olsun hər birinizə. Gün o gün olsun, hamımız gedək. Allah Taala bu günü hamımıza qismət eləsin. Hamımızın ürəyimiz, fikrimiz oradadır. Hamımız istəyirik ki, gedək. Öz torpağımızda, bu yaşımızda biz istəyirik gedək orada. Biz də bir 5 gün, 3 gün yaşayaq. Allah canınızı sağ eləsin. Bu gün hamımıza qismət olsun. Xatırladaq ki, indiyə də Şuşa şəhərinə 204 ailənin, yəni 763 nəfərin daimi məskunlaşması təmin edilib.